Salam qardaş. Salam. Necəsiz? Allah cəm şəhidlərimizi rəhmət eləsin. Bu günləri biz Cəlləbad rayonunun Ağdaş kəndində qəhrəman şəhidimiz, Dövlət Sərhəd Xidmətinin şəhidi Xəlilov Natiqin doğum gündür. Bizlər də özümüzə borc bildik gəlib qəhrəman şəhidimizin ocağını ziyarət edək, ailəsini ziyarət edək. Qəhrəman şəhidimiz Dövlət Sərhəd Xidmətinin ərazilərimizin, sərhədlərimizin qorunması nəticəsində qəhrəmancasına şəhid olub, düşmən təxribatının qarşısını alarkən. Buyur qardaş, siz də bir şəhid qardaş kimi özü təqdim edin, şəhidlərimizi baxıram ki, şəhidlərimizin xatirəsində bir neçə kitablar yazılıb, jurnallar var. Buyur. Əvvəla, çox sağ olun. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Uğurlar şad olsun. Bəli. Belə deyək, bizim də payımıza bunlar düşür. Yəni, Allah bütün şəhidləri rəhmət eləsin. Bir şəhid bir qazı qardaş olaraq deyirəm ki, Mehmet Tüşah çox cəsir oldu. Yəni, şəhid çox cəsir olub, yəni, iqid olub. Belə deyək, bu ciddi cəsirlik bizim bu qanımızdadır, genimizdədir. Bu bizim qanımızla gedir, belə deyək. 1917, 18-ci illərdə belə bizim belə şey olmasın, təqdim olmasın, nəslimiz, zəvvətimiz bu vətənin, bu torpağın, bu millətin, bu namusun yolunda can qoyan oğlanlardandır. Və 1917-18-ci illərdən belə hətta mənim babalarım, Xudavərd xan, Məmməd xan, bəli, mənim babalarım olub 40 atından gedib erməni üstünə. Hətta 1941-45 müharibəsində Məmməd xan babam, yəni atamın atası 41-45 müharibəsində olub Berlinə qədər gedib, ordu komandarı olub və çoxlu medallar alıb. Hətta Bakıdan gəlib aparılmışlar, Cəlləbaddan, haradan şey olanda gəlib aparılmışlar ki, müharibənin fəsadlarına danışırlar. Ondan da üzü bəri elə 1990-dan bəri Allah bütün gedənlərdir. Qardaşlarım, biri şəhər, biri qazi. Böyük qardaşım Arxangelskdə Moldaviyada əsgər çox gəlmişdi. Təzədən Bakıda oxuyub. 92-93-cü illərdə, belə dedim, ən çətin vaxtda, ayrıqdır, müharibə, pis vaxtdır. Oradan könlü gedib müharibə. Könlü gedib müharibədə iştirak edib, Ağdər-Ağdam istiqamətində vuruşub. Vəng kəndində yaralanıb. Nəysə, çətinliyi barəsində hardana tapdıq. Hal-hazırda ikinci qrup Qarabağ qasidir. Hətta, amma halbuki bir ildən də soxdur, almır. Vuruşu 1995-ci ildə isə, deməli, 91-də rəhmətli uşaq, yəni qardaşım Xəlilov Natiq, Tarvədə olub, gedib Naxçıvana, Sərhəd Qoşunlar diviziyasına sədrəkdə olub. Onda da cənab ulu öndərimiz rezidenti Naxçıvanda. Orada demək, hər gün onu görmür. Ağır əməliyyatlarda iştirak edib, operativ qrupu olub, qrupan rəis olub. Və 1995-ci il fevralın 5-də silahlı terror qarşısını alarkən və xüsusi igidlik göstərərək komandiri müdafiə edərkən qəhrəmancasına şəhid olmuşdur. Sağ olsun dövlətimiz, var olsun. Günün bu gününə qədər daim sərhəd qoşunları bizdən gəlib, gedib, nəzarətdə saxlayıb. Biz bilirik, bizim bu ölkə prezidentinin sayəsindədir və cənab xidməti rəisi Elçin müəllimin sayəsindədir. Günün bu gününə qədər sağ olsunlar, gəlirlər, gedirlər hər vaxtından. Hətta bir neçə il bundan qabaq cənab general polkovnik Elçin müəllim gələndə atam onda həyatda idi. Yəni, bura atriyada gəlmişdi. Onda gəlib bunu aparmışdı ora atamın. Orada qəbulunda olmuşdu. Orada demişdi belə. Yenə xidməti maşınına yenə gətirib qoymuşdu evə. Sağ olsun, yəni hörmətləsə. Hətta deyib ki, mənim yanıma gəlsin belə. Sən heç kimə deməksən, budur, budur. Yəni onu qəhrəmanla tanıyır belə. Hal-hazırda nətər deyim, Allah bütün şəhərlərə rəhmət eləsin. Amin. İndi onunla da bağlı bir kitabı var. Cənab Heydər Əliyevin kitabı burada görürsən. Gəlib, o da gəlib. Hamısı da Sərhəd Xidmətinə gəlib bunlar. Bunlar bu kitablardır. Sonra Azərbaycan xatirə kitabları var.
Məsələn, bax, bunlar hamısı bax buradadır. Hamısı bax bunlar, bunlarla bura. Hamısı bax onlarla bağlı şeylərdir. Bir mən kitab olabsın dedim, onu tapa bilmirəm orada, amma hamısı rəhmətliyi ilə bağlı, yəni jurnallar, kitablar, bax buyur. Baxın, bax buyur, buyur. Yana budana. Heç müəllim də burada, şey burada, hamısı, müdafiə nazirimiz də burada, hamısı bax burada. Kitablar hamısı buradadır, eyniliyi ilə burada hamısı. Bax burada, görürsünüz, hamısı. Rəhmətli uşağına bağlı şeydir. Hətta burada da yazılıb kitablarımız, bax bu da jurnallarımızdır. Bax bu sərətçi jurnalı, buyur. Bax bu da sərətçi jurnalımız. Bax bu da Cəllabad rayonunun Nigar Əmidli. Bu da onun şey, döyüş yolu haqqında qəhrəmanlıqları. Və indi burada göstərdim. Bu da onun şəkli, bax buyur. Hətta bax burada da kitabda da yazılıb, bura Azərbaycan Respublikasının prezidenti fərmanı, Azərbaycan Respublikasının Milli Təhlükəsizlik Nazirliyinin bir qrup şəxsi fərmanına görə Azərbaycan bayrağı ordeni verilsin. Cənab Heydər Əliyev, Azərbaycan Respublikasının prezidenti 1995-ci il. Buyurun, bunda çəkin, bu da necə şey olub. Qəhrəman, bizim şəhidimiz Həqiqətən də qəhrəman. Allah ruhun şad eləsin, Allah. Hətta o vaxtı atam rəhmətli Qəbula sarıb. Bu da Qəbulun məktəbi, məktubu buranı. Atamı Qəbula sarıb ki, onun qəhrəmanlığına bağlı şey olsun. Bir dəfə atam getdi, babun məktubun üzüdür, babu da bunu. Bir dəfə atam gelmişdi, ödənmədi. O bir qardaşın gəlmişdi müharibədə, pis vəziyyət idi. Bax, Qəbuluna düşənmədi. Bax, budur. Görürsən, Azərbaycan bu da bu. Sonra bunlar onunla bağlı yazılıb. Buyurun, bu da tərifnamələri. Aldı. Naxçıvan Sərhəd Dəstəbəsinin şəxsi heyəti onunla fəxr edir və gedir. Yazınıb, bu da hörmətli xidmətinə görə, komandanlıq hörmətinə görə, babına yazılıb. Yoldaşı arasında yüksək nüfusa malikdir. Sizin oğlunuz Həzə Aslanovun, Mehdi Hüseynzadənin, Gərə Əsədovun və başqalarının layiq davamsalanadır. Naxçıvan Sərhəd Dəstəsinin bütün şəxsi heyəti onunla fəxr edir. Belə oğulu tərbiyə etdiyinizə görə sizə öz minnətdarlığı bildirirəm. Naxçıvan üzrə Sərhəd Diviziyasının komandanlığı. Mən şükür oldu, nədir belə o vaxtın Allah rəhmət eləsin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. O bu da onun imkanına görə. Bu tərbiyənamələrdən çoxdur, yəni bunlardan çoxdur. Bizim şəhidlərimiz hamısı qəhrəmanlardır. Allah ruhlarını şad eləsin. Bugün qəhrəman şəhidimiz. Natiq Xəlilovun doğum günüdür. Bəli. Allah sizlərə qardaş səbir versin. Sağ olun. Həmişə bu qapıya xoş günlərə gələr. Cəllabad həqiqətən də qəhrəmanlar diyarıdır. Bəli. Cəllabad öz qəhrəmanlarından hər zaman tanınıb, tanınacaq. Və bu günləri bizim qəhrəman şəhidimiz Natiq Xəlilov kimi davamçılar var. Bəli. Allah şəhidimizin də atasını rəhmət eləsin. Bəli. Biz xəstəxanada ziyarət eləmişdik şəhidimizin atası. Bəli. Allah sizlərə can sağlığı versin. Sağ olun. Bir də onu da qeyd edəm ki, çox sağ olsun ki, cənab prezidentimiz, yəni o vaxtı rəhmət uşaq orada Naxçıvanda silahlı terror qarşısını alarkən və xüsusi gildik göstərərək komandayı müdafiə edərkən qəhrəman zırhına şəhid olur. Hal-hazırda indi hərbi son adından daşıyır. Naxçıvanda şəhər rayonunun 3-cü zastavası ondan daşıyır. Hərbi hissədə onun otağı var. Bütün əşyalar, belə deyək də, hamısı qorunub saxlanır. Hətta onun üstün Türkiyədən gətirib qoyurlar ora. Hətta o şəhid olduğu yerə də raşotka saldı. Biz minnətdarıq, yəni cənab prezidentə və cənab xidmət rəisinə sağ olsun ki, yəni qoruyub, saxlayıb, sağ olsun, yəni bunun hörmətin. Belə deyək, mən gedib oranı ziyarət eləməmişəm, Allah keçəndən bilirəm, atam, aha, belə ki, gedək, atam ağır infarkt keçmişdi. Həkim icazə vermirdi, yəni İnşallah Allah sənə qismət eləyər. Gedib ziyarət eləyir. İnşallah, qardaş. Allah rəhmət.